Məmmədəmin Rəsulzadə Azərbaycan Demokratik Cümhuriyyətinin yaradıcısı, Azərbaycan dövlətinin 1918-ci ildə əsasını qoyan ən görkəmli və Azərbaycanın ən məşhur şəxslərdən şəxsidir, daha doğrusu. Məmmədəmin Rəsulzadə yazıçı kimi tanıyıram. AXC dövlətinin sədri, Xalq Cümhuriyyətinin yaradıcısı. Başqa əlavən var? İlk Azərbaycan Yüksəlişi Bayramını o qəbul edir. Tanımıram. Məmmədəmin Rəsulzadə şərqdə ilk demokratik cümhuriyyət olan Azərbaycan Demokratik Cümhuriyyətində Milli Şuranı sədri olmuşdur və deməli, Azərbaycanda dövlət quruculuğu banilərindən biridir. Mən bilən ilk yaradıcılardan biri olub. Belə Stalin işi bilirmi? Mənim fikrimdir də, bu mənim fikrimcə indiyə kimi gəlmiş, keçmiş ən şəxsiyyətli adamlardan biri olub. Məmmədəminin bu respublikanın qurulmağında ən böyük rol olubdur. Yəni, biz onu belə başa düşürük, həmişə də bizim ürəyimizdə o elə də qalacaq, elə də olub, elə də olacaq. Bizim uşaqlarımız, nəvələrimiz də onu elə görəcəklər. Bütün nəsil onu, yəni gələcək nəsillərimiz elə də unutmayacaq, elə də bilinəcəkdir. Bu, yəni, başqa cür ola da bilməyəcək. Azərbaycan Xalq Cümhuriyyət Partiyasının dahi banisi. Məmmədəmin Rəsulzadə. Əlavəniz var. Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcısı, müasir Azərbaycan deməyək, Azərbaycanın qurucusu. Məmmədəmin Rəsulzadə ulu öndərimizdir. Bizim şərqdə ilk demokratik cümhuriyyətimizi quran Məmmədəmin Rəsulzadədir. 1918-1920-ci illərdə. 28 mayda şərqdə ilk demokratik cümhuriyyəti quran şəxsdir Məmmədəmin Rəsulzadə. Rəsulzadə ilk demokratik cümhuriyyətin yaradıcısıdır. Azərbaycanın ilk demokratik... Məmmədəmin Rəsulzadə Azərbaycanın milli öndəridir. Azərbaycan xalqının ilk dəfə cümhuriyyəti quran və dünyada nümunəvi bir dövlət qurmuşdu ki, orada demokratiya hələ ondan 30 il, 40 il sonra Avropaya gələn demokratiyanı bütün o detallarını həmin cümhuriyyətdə yaratmışdı. Bilirsiniz, ona görə Məmmədəmin Rəsulzadə çox böyük adamdır. Məsələn, böyük şəxsiyyətdir. Əvvəla müsavatın yaradıcısıdır, ilk cümhuriyyətin yaradıcısıdır. Böyük bir, özü də o cümhuriyyəti Tiflisdə yaradıblar, əsas Gəncədə fəaliyyətə başlayıb. Uzun müddət fəaliyyətdə sonra, ondan sonra, bax, bu binanın qabağında onların ilk cümhuriyyətin Tiflisdən bura gələndə, həmən bax, burada onların şəkilləri var. Məmmədəmin Rəsulzadə bugünkü Azərbaycan Respublikası məhz varisi olduğu bugünkü Azərbaycan Respublikasının qurucusudur. 18-ci ildə şərqdə ilk demokratik respublika qurularkən məhz Azərbaycan demokratik respublikası bu hələ şərqin ilk parlamenti qurulan ölkəsi olub. Qadınlara azadlıq, qadınlara deyək ki, kişilərlə bərabər eyni hüquqlar, seçki hüququnun bölünməsi. Məmmədəmin, yəni bugünkü dövlətin qurucusu Məmmədəmindir. Bugünkü dövlətimizdə o vaxt Məmmədəmin Rəsulzadə qurduğu dövlətin varisidir, elə deyil. Yəni, şükürlər olsun ki, bugünkü Azərbaycan Respublikasında həmin sərəncam verilib ki, Azərbaycan Cümhuriyyətinin 100 illiyi keçirilsin və bu biz axsaqqalların, ziyalıların da belə sevincinə səbəb olub ki, şükürlər olsun ki, həm də bugün Azərbaycan Cümhuriyyətinin cəmiyyəti tanıcaq. Amma çox təəssüf ki, bugün gənclər bunu bilmirlər. Hamımız elə bir kəlmə deyirik, amma bilmirik ki, bu Azərbaycan dövlətinin həqiqətən bugünkü dövlət də o vaxt 18-ci ildə qurulan dövlətin varisidir. Onun bugünkü dövlət o davamı idi. Bayrağımız da həmin dövrün bayrağıdır. Gerbimiz də həmin dövrün gerbidir. Elə deyil və milli millətimiz də yalnız o zaman 70-dir. Bu gün Azərbaycan ideyamız da həmin dövrdədir. Sadəcə belə deyək də müəyyən məsələlər var, digərləri də düzələcək inşallah. Sağ olun. Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi, qızıl istibdad zülmü altında inləyən əziz vətənimizdə
1918-28 Mayıs günü yeniden doğacaktır. Buna katiyen şüphe etmeyiniz vatandaşlar. Üç renkli istiklal bayrağını göçlerinde gezdiren buradaki vatan ailesi bizlerden, orada her cüre korku ve tezvik altında kalpleri istiklal eşkiyle çırpınan azadlık ailesi sizlere candan selamlar gönderir. 28 Mayıs istiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli böyük hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Azerbaycan!